Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yasamal rayonu 18 nömrəli tam orta məktəbin sağlam təhsil sinfinin müəllimi Vəfa Teymurova vəfat edib. COVID-19'a yoluxan təhsil işçisi müalicə aldığı xəstəxanlı dünyasını dəyişib. Mənə çox maraqlıdı. Kim düşünüb məktəbləri yay tətilinə çıxmasına 20-30 gün qalmış formulaya görə bağlanmış şəhərimizi nəzərə almayaraq açmağı? Adi insanları düşünən var. Milli Az Yeni Sabah Azı istinadən xəbər verir ki, bu sözləri müğənni Nura Suri deyib. O, uşaqların onlayn dərslərə çətinliklə öyrəşdiyini vurğulayıb. Uşaqlar gücbəla ilə onun dərsləri öyrəşiblər. İmtahan bir tərəfdən yorur, digər tərəfdən də səhər o cümlədən dərsdən qaydanda saatlarla tıxacıda olurlar. Ağızlarına 8 saat maska taxırlar. Uşaqlara bu əziyyəti verməkdə məqsəd nədir? Cəmaat işə necə gedib gəlsin? Bu isti havada insanlar niyə əziyyət çəksin?